Hörmətli Nurlan, sizi səhnəyə olar? Məni? Bəli, zəhmət olmasa. Salam aleykum. Və aleykum assalam. Bu yapışkanlı lenti cıra bilərsiniz. Neyim? Yapışkanlı lenti. Ha, yapışkanlı lenti. Cırmağa çalışır. Bilmiyorlar neçə kilosuz? 115 kiloyam. Oh, çok güzel. Bəs siz mənim qarnımın üstüne çıkabilirsiniz? Ha, karnının üstüne çıkın. Bəli. Sen de bunun üstünde. İndi sürpriz edəcəm. Laf yaxşı. Ne sürprizdeler? Oo, bu şişədir. İndi isə tapşırığı çətinləşdirəcəyik. Ha, aydındır. Aydındır. Ya Bismillahirrahmanirrahim. Çok sağ olun, minnettarım. Sen de sağ ol azizim. Buyurun. Ora bak, Bu ora hele bak. son değil. Yok, son değil. Onu yapışkanlı lentle bağlayırlar. Aa, bu neyinir? Yirmi dokuz, 28, 27, 26, 25, 24, 23, 22. O bunu başardı. He. Bravo. Aferin. Huu! Huu! Bu çok muhteşem de açık desem çok korkuluydu. Çok sağ olun, minnettarım. Hürmetli münsiflər, sizə müraciət edirəm.
siz nə düşünürsünüz, Sitora? Çingiz səhnəyə çıxıb təhlükəli fənlər göstərəndə onun nə qədər igid bir oğlan olduğunu gördüm. O qədər güclüdür ki, mən də fikirləşdim, inşallah mənim də gələcəkdə oğlanlarım onun kimi igid, onun kimi pəhlivan olsunlar. Sevin? Çingiz, mən sənlə, sənin kimi bir oğul yetirən Azərbaycan xalqı ilə və sənin istedadınla, özünə olan inamınla, qeyri-adi kosmik imkanlarınla, qorxmazlığınla, cəsarətinlə fəxr eləyirəm. Bravo. Çox sağ olun. Təşəkkür edirəm. Mən sənin yanındaydım. Sən şüşənin üstünə uzananda sənin üstünə çıxdım. Eləcə də mismarlar üstündə olanda yenə üstünə çıxdım. Bunları mən özüm bilavasitə hiss elədim. Hətta biraz da qorxdum ki, birdən o yaralanar. Amma o deyirdi, çıx, hər şey qaydasındadır. Və o sözün həqiqi mənasında pəhləvandır. Sən əsr kişisən. Valideynlərin səndən fəxr eləyə bilər. Anacığım, mən qınamayım, mən ləzgiyəm. Bunlar, akazivsə qabaqcada göstərirlər video.